suçların cəzalandırılması və həvəsləndirilməsi. Hərbi xidmətdə olan bütün nöqsanlar cəzasız qalır və ya hər hansı bir iş mükafatla nəticələnir. Yəni, hər bir hərbi qulluqçu cəzalandırıla bilər, həvəsləndirilə də bilər, qanuna uyğun olaraq. Bütün bunlar hamısı verilir İqtisad Nizamnaməsinin əsası. 23 sentyabr 1994-cü ildə 88-85 sayılı qanunla bu tənzimlənir. Hərbi xidmətdə ümumqoşu nizamnamələrindən istifadə olunur, hansı ki, onların həyatını təyin edib. Bu, İqtisad Nizamnaməsidir, Daxili Xidmət Nizamnaməsidir, Qarizon Qarov Xidmət Nizamnaməsidir və Sıra Nizamnaməsidir. Cəzaların həvəsləndirilməsi, tənzimlənməsi bu İqtisad Nizamnaməsi əsasında həyata keçirilir. Cəzanın yerə verilirlər ki, hansısa bir prinsipə görə olsun. Cəzana görə verilir ki, həmin hadisələr bir daha təkrar olunmasın və digərlərin bu dərs olsun, hadisədən yayılsınlar. Çünki cəzasızlıq yeni cinayətdə yol açır. Həvəsləndirmələr tətbiq olunur ki, digər əsgərlər də həvəslənsinlər, daha yaxşı xidmət etsinlər. Əsgərlər arasında fərqlənən əsgərlərə həvəsləndirmələr tətbiq olunur. Birincisi, təşəkkür elan etmək. Yəni, ən aşağı həvəsləndirmə təşəkkür. Əsgər, digər əsgərlərdən döyüş və fiziki hazırlıqda fərqlənirsə, seçilirsə digər əsgərlərdən, ona təşəkkür elan olunur. Necə olur? Bütün həvəsləndirmə və cəzalar şəxsiyyətin qarşısında şəxsin özünə çatdırmaqla icra olunur. Hər bir hərbi qulluqçunun xidməti vərəqəsi var. Əsgərlərin xidməti vərəqəsi bölükdə, zabit və gizlilərin xidməti vərəqi qərargahda saxlanır. Əsgərlərin xidməti vərəqi bölük komandiri yazır, özündə saxlayır orada. Hər bir xidmət vərəqəsində göstərilir həvəsləndirmədə. Sıra sayı, nə vaxt verilir həvəsləndirmə, kim tərəfindən verilir və hansı həvəsləndirmə verilir. Bunlar hamısı qeyd olunur, altında bölük komandiri yazır, altını bağlayır. Tam komandir həvəsləndirmə tətbiq edə bilər, qanlı komandir tətbiq edə bilər, onun ibarəsi hamısı həvəsləndirmə tətbiq edə bilərlər. Hamısında bölük komandiri, hər bir həvəsləndirmənin altında bölük komandiri, tutaq ki, ikinci bölüyün komandiri kapitan Əliyev, qorun cəkdə aşağısında tarixini yazdı. Əskərlərə verilən təşəkkür, daxil əskərə əmrlərlə verilə bilər, əskər çıxabilcəliyənin qarşısına, qarşı deyilir, əskər Məmmədov. Döyüş və fiziki hazırlıq fərqləndiyinə təşəkkür elan edirəm. Əskər oldu təşəkkür deyərək, hərbi salam edir və əlindən aşağı salır. Durun cərkiyə, durun cərkiyə. Verilə bilər sonra, əvvəl verilmiş intizam cəzasını ləğv etmək. İntizam cəzası olan əsgər hərbi qulluqçu həvəsləndirilə bilməz. Üzərində yanıq bölmədiyi xəbərdarlığı, məzəlməti varsa, həmin hərbi qulluqçu həvəsləndirilə bilməz. Buna görə, onun əvvəlcədən verilmiş cəzası götürülməlidir. Cəzana gəl, mən verəcəm. Başqan bölük komandiriyə. Əsgərə cəza vermişəmsə, məndən rütbəcə aşağı olan, vəzifəcə aşağı olan şəxs həmin cəzanı götürə bilməz. Tağım komandiri, manqa komandiri əsgərin üzərindən həmin vəzifəmdir, cəzanı götürə bilməz. Ya mən götürə bilərəm, ya da məndən yuxarı olan rəisdə o cəzanı götürə bilərlər. Və cəza olan yerdə, da ki, nə varsa töhmət vermişəmsə, orada qeyd yerində qeyd olunur ki, filan tarixdə verilən cəza götürüldü. Bundan sonra hərbi qulluqçu həvəsləndirilə bilər. Növbədən gələn hərbi sən yerləşdiyi yerdən kənara buraxmaq və yaxud da ki, gəmidən sahilə buraxmaq. Bu buraxılışdır. Hər bir hərbi qulluqçunun əsgərin, müddətdə xidmət edən əsgərin hüququ var ki, müddətdə buraxışı gedə bilsin. 6-cı və bazar günləri. 6-cı nahardan sonra saat axşam saat 8-ə qədər, bazar günləri isə saat 12-dən sonra axşam saat 8-ə qədər. Bölməni 30%-i keçməmək şərti ilə bölməni buraxa bilərlər. Yəni, mandada 10 nəfər isə 10 nəfərdə 3 nəfərə gedə bilər. Bölmələ də kimə də salına bilər, belə buraxa da bilər. Fəxri fərmanın qiymətlə deyəli mükafatlandırmaq. Fəxri fərmanın ancaq verə bilər hərbi hissə komandir adından. Bölüş komandir, tabur komandir öz adından fəxri fərman verə bilməz. Hərbi hissə komandir əmrlə verilir və hərbi hissə komandiri onun öz qolunu çəkir, dərəkə rəsində mövrünü vurur. Hərbi hissə adına verilir. Bütün bayramlar hərbi hissələrdə qeyd olunur.
bütün dövlət bayramları qeyd olunur. Bu dövlət bayramlarında bütün hərbi qurumçular yaxşı xidmət edən hərbi qurumçular həvəsləndirilir. Və bölmələrə məsələn, rabitə bölüyü, kəşfiyyat bölüyü, motivasiya bölmələr məlumat verilir ki, hər bölmədən bir nəfər təşəkkürə, bir nəfər fəxri fərmanı, bir nəfər qiymətlidir, bir nəfər evlərinə təşəkkür məktubu, bunlar yazılsın, verilsin. Və bölmə komandiri də bölmədə olan ən insanlı, bacarıqlı, təlimlərdə özünü yaxşı göstərmiş hərbi qurumçuların soyadlarını verir, orada əmrə salırlar, onu əmrdə çatdırırlar. Tərtəmli üzülüşlər keçirilir. Şəxsiyyətin qarşısında bayram təbrikləri çatdırılır, bayram təbrikindən sonra bayram həmdi çatdırılır, əmrdə kimə həvəsləndirilmişsə, videolar adlar çəkilir, fəxri fərmanı səmin şəxsi, ad çəkildi, fəxri fərmanı olan şəxsi cərgənin qarşısına çıxır, fəxri fərmanı verilir, şəxsiyyət onlanmış ki, təzəb ürün yerinə. Bunun özü bir fəxridir ki, hərbi sıxılman verilməyən sən fəxri fərman alırsan. Qiymətlərdir, əsasən olur, saat, qol saatlarına. Bir hərbi qurulucu əskərlərə başqa bir hədiyə verilmir. Qol saatı onun üçün daha yaxşı olur ki, çünki bütün hər şey orada baxmır. Hərbi qurulucunun döyüş bayrağı yerinə şəkil çəkdirilməsi. Döyüş bayrağı həmçə müqəddəs hesab olunur, qanun tərəfindən də qorunur. Hər bir kəs orada şəkil çəkdirə bilməz. Bu insanın qanunlara ziddir, ancaq əmrlə, ən yaxşı əskərə icazə verilə bilər ki, həmçə komandir tərəfindən bayrağın yanında şəkli çəkilsin. Baş əskər hərbi rütbəsi verilsin. Baş əskər rütbəsi mükafat fonunda verilə bilər. Yəni, əskərə baş əskər rütbəsi əmrlə verilir. Yəni, bu da hərbi komandiri səlahiyyətində olan. Yəni, bölmə komandirləri bunu verə bilir. Hərbi komandirin səlahiyyətindədir. Baş əskər hərbi rütbəsini verə bilər. Baş əskərlər mənə komandirlərin köməkçiləri sayılır. Hərbi qurulusun yaşadığı yerə xidmət borcunu nəvi yerinə yetirdiyinə görə təşəkkür məktubu göndərilir ailəsinə. Nədir? Bir məktub yazılır. Hörmətli Frankəs bəy, hörmətli Frankəs xanım. Belə övladınız Əliyev Əli, Məmməd oğlu vətənə xidmət etmək, yaxşı xidmət edir, özün doğruldur, komandirlər əmr və sözü tapşıran sözsüz yerinə yetirir. Belə övlad böyütdüyünüz yerə isə təşəkkür elan edir. Orada xoş sözlərin yazıblar, göndərilir ailəsinə. Bu ailə üçün böyük bir hissdir. Çünki ailə 18 il övlad böyüdür, həmin övlad gedir hərbi hissəyə və hərbi hissədə ona təşəkkür verirlər. Yəni, bunun verdiyi tərbiyə özün doğruldur ailədə. Demək, valideynlərə qürur hissdir, yazaq ki, mənim övladım təşəkkür məktubu alır. Eyni zamanda əskərin özündə də vətənə məhəbbət daha da artır, xidmətə məhəbbət daha da artır, daha səylə xidmətini davam etdirir. Müddətdən artıq xidmət edən çalışları ştat üzrə vəzifəyə təyin etmək. Müddətli hərbi qurumçular, yəni 1 il və 1 il altı xidmət edən şəxslər sayılır. 1 il, 1 il altı aydan artıq xidmət edənlər isə, yəni xidmət bitdi, xidmətdən sonra qalırlarsa, onlar müddətdən artıqla sayılır. Müqavilə edir 5 il müddətinə əlavə hərbi hissədə işləyə bilərlər. Və bunları çavuş vəzifələrində və bu çavuşları digər vəzifəyə keçirmək həvəsləndirmə müqabilində olur. Yəni, artı yerdaş qrup komandiridir, bunu keçirə bilərlər, taho komandirinin müqabili vəzifəsi. Əlaçı döyüş nişanı və tərtib etmək, təlimlərdə döyüş hazırlığında yaxşı iştirak edən şəxslər əlaçı döyüş nişanı ilə tərtib oluna bilərlər xidmət müddəti ərzində. Əskərlərin çavuşların adlarının fəxri kitabı yazmaq. Yəni, bu da bütün mükafatların içərisində ən böyük mükafat bu sayılır ki, fəxri kitaba bu ad yazılır. Əskərlərə, matroslara, çavuşlara vaxtı nəzərə almadan 10 sutkaya qədər qısa müddətli məzuniyyətə buraxmaq. Vaxtı nəzərə almadan nə demək? Yəni, biz bilirik ki, xidmət müddətlərində müddətlərdə qurulucular, yəni 1 və 1 altı xidmət edən əskərlər növbəti məzuniyyətə, növbəli məzuniyyətə 10 gün müddətdə buraxılırlar, 6 aydan sonra. Əskər elə bir hadisə iş görə bilər ki, yaxşı elə fərqlənə bilər ki, onu növbədən kənara 6 aydan sonra buraxa bilərlər, növbədən kənara. Yəni 10 gün müddəti özündə qalır, bunu saxlayır özündə və buna əlavə 10 gün hər birisə komandiri tərəfindən növbəti məzuniyyət verilə bilər. Bu, həvəsləndirmələr. Cəzalar. Cəzalar necə olur? Əskərə verilən cəzalar hamının yanında verilə bilər. Amma
vəzifəli şəxslərə isə tabeçiliyində olan şəxslərin arasında o cəza ilə təyin etmək olmaz. Da ki, manqa komandirə hansı biz mən cəzanı verirəmsə, ona əskirlər yanında cəza verə bilmərəm. Çünki onun həmin manqa komandirinin nüfuzunu aşağı salar, ona inamsızlıq doğurar əskirlər arasında. Ona görə manqa komandirlərinin deyilən cavabında ona elan olunur, çavuşların deyilən cavabında. Və ya sabit kesilərə öz heyətləri arasında verilərlər. Tan komandirlər, gizlilərə və ya çavuşların, əskirlərin yanında heç bir insan cəzası verilə bilməz. Verilə bilər ancaq öz əhatəsi dairəsində, zabitlərin yanacağında elan oluna bilər olur. Buna hansına, əskərlə matrosu verilən insan cəzaları üç növbə başı məzəmmətdən. Da ki, əskər komandir deyilən vaxtda cərgəyə çıxdı, cərgənin qarşısına, çünki orada finansal vaxtda gün növbət çıxıb məlumat verir. İkinci bölüm, səhər yeməyinə düzü. Yeməyi düzü dedikdə, əskərlər qaçaraq kazarmanın qarşısında bilinən yerdə düzülürlər, bölüyün baş çarşı cərgənin qarşısına çıxır, bölüyü bölməni yoxlayır. Bütün düzlüklərdə iki növbədə bölmə yoxlanır, say yoxlanır. Yəni say şəxsi edən yerində olmaq birinci növbədə yoxlanır. Yoxlanır, yoxlanırlar ki, ikinci tavrın birinci manqasında əskər Əliyev yoxdur. Əskər Əliyev gəldi. Əskər Əliyev zərgə gecikdiyinə görə iki növbədə soruşur səbəbi. Ola bilər ki, gecikməsinin səbəbi həmin baş çavuşdan yuxarı rütbəli şəxsin onun hansı bir işə buyurması ola bilər. Yəni, hansı bir rəis, onu hansı bir işə göndərib. Göndəribsə də belə, həmin əskər gəlib mənə məlumat verməli idi ki, mənə filan rəis göndərir. Ola bilsin ki, rəis deyir ki, mən özüm deyərəm, sən get. Dəqiqləşdirilir. Yox, əgər əskər özü məsuliyyətsiz müzbaqdan cərgəyə gecikirsə, bu, onun birinci halı çıxır, bu vaxt deyilə cəzalanmayırsa, birinci ona verilir məzəmmət. Məzəmmət yəni başa salınır ki, düzülüş vaxtı cərgədə sən yerində olmalısın. Bu, sıra nizaməsində göstərilir ki, hansı qayda sən qaçıb gəlib yerində durmalısın. Bunları pozuna olmaz. Buna məzəmmət deyilir. Bu, birinci dəfə çıxır. Töhmət. Əskər ikinci dəfə gecikdi. İkinci dəfə gecikdikdə sən bir dəfə məzəmmət vermirsən. Yəni, məzəmmətdən nəticə çıxartmadı. İkinci dəfə yenə hadisəni törətdi. Bu dəfə daha sərt tədbir görürsən. Yenə cərgənin qarşısına töhmət elan edirsən. Töhmət elan olunduqdan sonra bütün bu elan olunan məzəmmətlər, həvəsləndirmələr bölük komandir tərəfindən xidməti vərəqəyə yazılır, imzalanır, saxlanılır. Hamısı. Şiddətli tövbə. Əskər yenə hadisəni nəzərə almır, cərgəyə yenə gecikir və yaxud da hər hansı bir qanun olumsuzluq eləyir. Əgər bunun əvvəlcədən töhməti varsa, heç bir həvəsləndirməsi yoxsa xidmət müddəti ərzində, ancaq cəza alınırsa və eyni yolunda davam edirsə, bunu daha sərt tədbirlə görmək lazımdır, təsir olsun. Cəzanı elə verir ki, təsiri alınsın onu. Ola bilər ki, hər hansı bir əskərə məzəmmət elan etdiyi, onu qəsir edir, digər əskərə isə hər kimsə məzuniyyət növbələkdə hərəyət verməsi, bu təsir olsun. Əskərə şiddət hörmət verilir, bu dəfə diqqət gediksə, təsir olsun. Hissənin yerləşdiyi yerdən kənara, yaxud gəmidən sahilin növbəti buraxılmadan məhrum edilir. Tutaq ki, növbəli rejimə salınır, əskərlər, yəni manqanın hər altı bazarı üç nəfər çölə çıxa bilər. Hərbisədən kənara. Bu, döyüş bölgəsindəki hərbisələrə aiddir. Arka cəhətdə olan bütün hərbisələrə aiddir ki, hərbi qurulucu, altı bazar və bayram günləri hərbisədən kənara çıxsın. Geyim qaydasının pozulması ərtilə, ictimai yerlərdə əli cibində olmamalıdır, sigaret çəkməməlidir, sinçika çıxdamamalıdır, yemək yeməməlidir, böyüklərin əlmət etməlidir. Belə çıxa bilər, gəzə bilər, parkda, kümaya gedə bilər. Yəni, hərbi qurulucuları bu şəraq yaradılır. Və bu növbəlisi olan vaxtdır. Əgər bu, hər hansı bir hadisəni törədirsə, onu məhrum edə bilər. Növbədə kənara çıxarda bilər ki, sən bu buraxılmadan məhrum olunursun. Növbədən kənar xidmət nəriyyətini təyin etmə. 5 nəriyyətə qədər əskər nəriyyət ala bilər. Manqa komandiri. 1 nəriyyət verir. Tam komandiri müavini 2 nəriyyət verə bilər. Tam komandiri 3 nəriyyət verə bilər, bölüc komandiri müavirin 4, bölüc komandiri isə 5 növbədən kənara nəriyyət verə bilər. Bu ancaq əskərlərə aiddir. Çavuşa nəriyyət verilmir qanun. Ancaq əskərlərə nəriyyət verilir. Nəriyyət nədir? Nəriyyət, daha ki, bölüc nəriyyət.
Bölükdə 100 nəfərli heyət olur, şəxsi heyət olur və bu bölməni ərazisi təmizlənməsi, bölmənə günün nizam qaydalarına riayət edilməsi üçün nəriyyət təyin olunur. Nəriyyət, bir çavuşdan iki əsgər və yaxud da ki, bölmənin təyinatına uyğun olaraq üç əsgərdən təyin olunabilir. Əsgərlər gün növbətçisi, çavuş isə növbətçi vəzifəsini yerinə yetirir. Gün növbətçisi bölüyün girişində dayanır, gəlib gedənib qarışdırır, kəmər şəxsləri içəri buraxmır, bölük növbətçisi günün nizam qaydalarına riayət olunmasına nəzarət edir. Boş qalan gün növbətçisi isə ərazinin təmizlənməsində iştirak edir. Və bölmədə bir ay ərzində siyahı yazılır, haqqında bölünür, hər bir əsgərə 2 və yaxud 3 dəfə nəriyyət düşə bilər. Növbəli rejimdə aylıq cədvəlində qeyd olunur. Ta ki, əsgər Əliyev ayın 24-ü qarşısında 3 dəfə qoyulub, 28-in qarşısında 3 dəfə qoyulub, yəni bu bilik üçün aylıq 2 dəfə nəriyyəti var. Növbədən kənar nəriyyət verildikdə isə, həmin qrafada qeyd yerində qeyd olunur. 5 növbədən kənar nəriyyət verilir. Ta ki, əsgər Əliyev, digər bir əsgər Əliyev, fəxri fərman alır. Fəxri fərman alırsa, demək ki, fərmanın digər əsgərlərdən. Onun nəriyyətdən götürürlər, növbədən kənar təyin olunmuş əsgərlə həmin adam onun yerinə nəriyyətə gelir əlavə. Yəni, bu qayda yerinə yetirilir. Yəni, bu cəza üçün. Yəni, şəxs kimisə növbədən kənar olaraq nəriyyətə gedir. Əlaçı döyüş nişanını məhrum etmək. Əsgər döyüş və fiziki hazırlığı fərdən verilir, əlaçı döyüş nişanı alır. Amma elə bir hadisə törədə bilər ki, bu, onun əvvəlcədən verilmiş əlavələrin əlindən ala bilər. Döyüş nişanı əlindən ala bilər. Əsgər nə qədər əvvəl yaxşı xidmət etsə, ona əvvəlcə xidmətin görə çox sağ ol deyirlər. Amma etdiyin cinayəti isə onun bağlanmaq olmaz. Yaxşı iş görürsən, çox sağ ol, pis iş görürsənsə, cəza verirsən. Yəni, bu, belə təyin olunur. Baş əsgər, tərif rütbəsindən məhrum etmə cəzaları verilərdir. Əsgər, baş əsgər rütbəsindədirsə əgər, özü baş əsgər kimi apara bilmədi, amma komandirin köməkçisi kimi özünü apara bilmədi, bir gəl əsgərlərə nümunə ola bilmədi, bu hərəkətlərinə görə onun hərbi rütbəsi əlindən alına bilər, hərbisi komandir tərəfindən. Öbdən bunlar hamısı cəzalar xidməti bələqində qeyd olunur. Çavuşlara da eyni cəzalar verilir, sadəcə orada nələr əlaqə olunur. Çavuşlarda nəriyyət verilə bilməz, yəni çavuşa nəriyyət təyin olunur. Bu növbələ əsasında nəriyyət edə bilər. Hərbi rütbəsini bir qırla aşağı sala bilər çavuşlarda. Ta ki, manda komandiri, kiçik çavuş hərbi rütbəsindədir, xidməti düzgün təşkil etmədi, manda komandirləri daim cərgəyə gecikdi və bunun da nəticəsində manqa komandir idarə etmə qabiliyyətləri olmadığına görə onun hərbi rütbəsinin əlindən alırlar. Və kiçik çavuşdur, xidmətinə görə, pis xidmətinə görə bir pillə vəzifəsini aşağı saldı. Evvəllər baş əsgər olur, amma onun vəzifəsi yerində qalır. Və yaxud da ki, vəzifəsini bir pillə aşağı salmalı, aşağı vəzifəyə keçirməli. Kiçik çavuşdur, xidmət edə bilmir, mandasını idarə edə bilmir, rütbəsi qalır kiçik çavuş, keçirilər baş əsgər vəzifəsini, baş əsgər vəzifəsində qoyurlar. Və mandı komandirin müavini deyil, çavuş vəzifəsindədir, xidməti düzgün təşkil edə bilmədiyinə görə rütbəsi yerində qalır, salırlar mandı komandirin vəzifəsində. Və yaxud da ki, hər ikisini elə bir hadisə törədə bilər ki, bunu daha sərt cəzalandıra bilər. Həm rütbəsi alına bilər, həm vəzifəsi alına bilər. Tam komandir müavinidir, çavuş rütbəsindədir, etdiyi əməllər xoşa gələn hallar deyil, əsgərlərin intizamsızlığına səbəb edir və buna görə həm onun rütbəsi alınır, həm də vəzifəsi. Kiçik çavuş rütbəsini endirilərək çavuş rütbəsindən, manqa komandir vəzifəsinə yönəldilir. Və yaxud da ki, ümumiyyətlə onu çavuş rütbəsindən məhrum edərək əsgər vəzifəsini çevirirlər. Elə bir xidmətdir ki, elə bir hadisə törədir ki, bu həmin rütbəyə layiq deyil. Çavuş rütbəsi əmrlə götürülür, əsgər rütbəsi verilir. Hərbi səhvələrləri da intizam nizaməsində yazmaq, bütün cəzalardan tam istifadə etməni buna malikdirlər əsgərlər üzərində. Digər vəzifəli şəxslərdə isə müstəsna hallar var. Yəni, tam istifadə edə bilmirlər. O bütün bunların hamısını isə hərbi səhvələrləri tam istifadə edə bilər. Lakin, bölüş komandiri fəxri fərman verə bilmir, rütbə verə bilmir, döyüş nişanı verə bilmir, məzuniyyətə buraxa bilmir, amma hər birisi komandiri bütün bunların hamısından tam istifadə edir.
Rəhbi tam cəzalar verir. Həvəsləndirmə nə? Cəzalar necədir? Da ki, bölük komandı yalnız hər hansı bir cəzanı verir. Cəzanı veribsə, ondan aşağı olan şəxs həmin cəzanı azalda bilməz. Və çoxalda da bilməz. Cəza olduğu kimi qalır. Yuxarı rəis isə cəzanı aşağı sala bilməz. Da ki, mən töhmət vermişəm, məndən yuxarı rütbəli şəxs həmin cəzalı razılaşmayıb, cəzanı artıra bilər. Belə şiddətli dövr. Və həbs verə bilər. Amma mənim yerim cəzanı aşağı sala bilməz. Mən kiməsə 5 sütkanı, 3 sütkanı nariyyət vermişəmsə, ondan yuxarı rütbəli şəxs onu 1 sütkanı nariyyət və yaxud da ki, ləğv edə bilməz. Cəzanı artıra bilər və yaxud qüvvədə saxlaya bilər. Onu bir dənə qeyd edək. Yəni, qabaqda da saxlanılmaqla 10 sütkaya qədər həbs də verilə bilər əskərə. Bölmə komandiri həbs cəzası verməyə ixtiyarı yoxdur. Onda tabor səviyyəsində verilə bilər və həbsdə komandiri, briqada komandiri tərəfindən həbs cəzası verilə bilər qabaqda. Yəni, qabaqda onun saxlanma yerində əskər müstəqəyyəti yaşaya bilər.